Görəsən bu yazıq neçənci nəsil idi? Bu dəfə özüdür. Ya Rəbbim, sən özün onun üsyanda xətalərini əfv edin. Biz hamımız sənin qulumuz. Cəmi günahlarımızı etiraf edirik. O günahkar qulunu əfv et. Sən böyük və rəhmdilsən. O günahkar qulunu Ən də sığar ki cəhan. Mən bu cəhana sığmazam. Gövhər ilə məkan mənəm. Kövn məkana sığmazam. Zərrə mənəm, günəş mənəm. Şaur ilə təncüçeş mənəm. Surəti gör bəyan ilə, çünki bəyanə sığmadam. Ərş ilə fərşü kafinun, məndə bulundu cümləçun. Kəs sözünü və əbsəm ol, şərhü bəyanə sığmazam. Kimsə cümanı zənn ilə, olmadı həqq ilə biliş. Həqqi bilən bilir ki, mən zənn cümanə sığmazam. Həqqə gəl. Həqq məndədir. Həqiqi olan Allah, əgər Allahsansa, bəs rəngin niyə saralır? Bədbəxt, sənin gözündə tor var. Mən əbədiyyət üfüqündə doğan günəşəm. Günəş qürub edəndə əlbəttə saralar.